Vətəndaş Erşən Müslümov ailəsiyle birlikte prezident aparatı karşısında etiraz aksiyası keçirib. O bildirir ki, evi yanıb ve ayağında olan xəstəlik səbəbiyle əmək qabiliyyətini itirib. Aidiyyatı qurumları isə dəfələrlə müraciət etsə də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Müslümov Erşən İmamətinoğlu, Quba rayon Çarşılaq kəndindən. Bu günləri dövlətimizdən kömək istəyirik, cənab prezidentdən kömək istəyirəm. Ayağımla əlaqədar, evimlə əlaqədar. Evim yanıb, gəlmişəm də 2-3 dəfə gəlmişəm bura, yönəldirlər icra hakimiyyətinə. Oradan da məni döyüblər də, icra aparatının qabağında məni döyüblər də. Evim yanandan sonra özümü intihara cəhd elədim icranın qabağında. Məni basıb mal balası kimi orada çırpmağa. Niyə görə? Qayda qanun, haqq, ədalət harada qalıb? Bu cənab prezident hara baxır, nəyə baxır? Ayağımdan ölürəm. Hər an ölümlə şey birdir. Yəni ki, əgər de, çəkə bilərsiniz. Nə olub ayağınıza? Sümüdə infeksiya var, çürünmə var. Baxın. Buradan şey eləyirəm, iğnə ilə deşikdən çıxsın deyənə. Ölürəm ağırdan. Hər an o infeksiya qanımı kessə gəlsə ölmə ehtimalı var. Problemimiz 2019-dan bərdir. Körpə uşağım Baniska'da rəhmətə getdi. İmkansızlıq üzündən. Özüm əməliyyat olanda, yoldaşım yanımda qalanda imkanım olmadı ki, o 3 aylıq körpə uşağa mən yemək alım verim. O körpə 3 aylıq uşaq manla yiyəndi, manla verdim o uşağa imkansızlıq üzündən. Getdim icra hakimiyyətinə ki, uşağım ölür, yazıqdır, uşağıma köməkli eləyin. Dünyaya uşağı getirəndə deyirdim, mənə demirsən. Gəlib səndən protokol ərizə yazmalıyam ki, mən uşaq dünyaya gətirməliyəm. Belə də olmaz axı, belə ədalətsizlik olmaz. Evimdə uşaqlarım acından qırılır. Deputatımıza əlaqə saxladım, Vahid Əhmədov. Əlaqə saxladım ki, uşaqlarım acından qırılır. Sizi başçıya calaşdıracağam. Başçıya calaşdıran, mən burada şəhərdə idim. Həkimlə əlaqədar gəlmişdim. 4 gün bu uşaqlarım orada qaldı. Hardik qalmışdı bu Vahid Əhmədovun müraciət elədiyi icra başçısı, icra nümayəndəsi. Göndərsin də bir də göndərsin Vahid Əhmədov bir nümayəndə göndərsin evimə ki, mənim evimdə nəsə var yoxsa yox. Əgər evimdən bir tikit qənd, çay, çörək çıxsa gəlsə, desin ki, sən bura niyə görə gəlmirsən? Bu halla sonra da orada rey yazırlar ki, artisti gelirsen. Artisti eləyən belə başına gəlsin ki, bu halla mən necə işləyim, ailə dolandırım. Sosial yardım alırsınız. 4 aydır müraciət eləmişəm, təsdiqlənib deyirlər. Kartı da almışam. Hələ yoxdur heç bir şey. Heç bir şey yoxdur. Heç bir şey yoxdur. Neçə uşaqdır? 4 dənə uşaq. Qubadan gəlmisiniz? Bəli, bəli. Mən Mədəvə Aygün, Xaçmaz şəhərində olmuşam. Qubaya Çarşılağa gəlin gəlmişəm. Hələ 2 dənə uşağımı itirmişəm imkansızlıqdan. Bu da mənim 4 dənə uşağım. Vaxtı-vaxtında onları məktəbə göndərə bilmirəm. İmkanım yoxdur. Ayaqlarını bir ayaqqabı ala bilmirəm. Çatdıra bilmirəm də. Yoldaşım da bu vəziyyətdə. Siz təsəllü gəlir, sümük xəstəliyi nə deyən şeydir də. Necə dolanırsınız? Necə eləyirsiniz? Dolanış deyil o. Sürünməkdir. Sürünmək deyirlər ona. Dolanışlıq deyil. İlk dəfə əməliyyata gedəndə sağ olsun baldızım. Qızıllarını 2000 manat mən yığıb topladım. 1000 manatdakı pul qalmışdı ki, əməliyyatımə gedəndə. Sağ olsun baldızım, gedib qızıllarını verdi, aparıb lambarda qoydum. O pulu qaytara bilmədim. Qızıllar da hələ batıb qaldı. Hələ bu vaxta kim demədi ki, ay qardaş, ay yeznə, sənin mənim qızılımı almışsan, batdı, nə oldu? Prezident aparatına gəlmişdim. Nə dedilər? Yönəltdilər icra hakimiyyətinə. İcra başçısı da getdim ora, Yaşar Məmmədov idi. Orada. Dedi, sənə gəlsə, təkrar oraya getsin, əgərsə, səni inzibata həbs eləyəcəyik, nə bilim mən, nə eləyəcəyik. Dedim, körpə uşaqlarım, dedim, evim yanıb küçədə qalıb, harada qalmalıyam? Dedim, mənim üçün maraqlı deyil. Çıxdım, can balalarını harada yaşatmalıyam? Çıxıb orada icra başçısının qabağında, binasının qabağında özümü öldürməyə cəhd elədim. Yandırdım hətta. Yandırdım orada, gəldilər orada Yusif abi də o. Yaşar Məmmədov bastılar dökməyə, orada sağ olsun. Orada gəlsə, 7 illik insan vara gəlsə, o da Loğman müəllimdir. Allah onun balalarını saxlasın ki, o qədər ahalinin qabağından məni o aldı. Zəng elədim təkrar prezident aparatında ki, müəllim məni burada döyürlər. Bəs icra başçısı məni, icra hakimiyyətinin qabağında məni döyüblər. Dedi, ola bilməz. Səhərçi gün bir də gördüm ki, nümayəndə zat tökülüş deyəmlə. Gəldi, ondan sonra məktəbin bir otağını verdilər mənə. Salam aleyküm. Nə məsələdir? Hara gəlmişsiniz? Hara getməsiniz? Prezident aparatına gəlmişdim. İsrail gündə gəldim. Bıraxmırlar oradan. Kim bıraxmır? Qəbul yoxdur. Bıraxmırlar. Pandemiya əlaqədar olur. Pandemiya ilə əlaqədar. Bəs pandemiya ilə evim yanıb. Köməli istəyirəm deyirlər. Kim sahib verir ustadır? İndi deyirlər sizə köməli. Mən onları çox görmüşəm. Elə şeyləri çox görmüşəm. Allah adamlarını. Elə şeyləri çox görmüşəm. Bilirsən nəcədir? Açığı deyirəm. Bura mən dəfələrdir evim yanandan bəri
gelmişim burada, gelip tekrar icra hakimiyetinin kabağında dövülmüşüm. Ben burada ancak Allah'ını inanan insanlardan kömeli isteyirəm. Bu ayağımın infeksiyasıdır. Bak da bu çirkilir. Bu işlerden sağlam şifresi infeksiyat aksın denə. Bir ayda 4 dəfə ayağından ameliyat olur. Bu infeksiya qanma vursa ölümlə beraber bir şeydir. Yəni ki, əgər bu günləri mənim ya əməliyyatıma, əl-alçısız birinci əməliyyatıma, sonra da ki, evimdən əlaqadar köməkliyi olundu. Olunmadı gəlsə, Allahıma and olsun ki, çıxıram deyəli o magistral qabağında ya özümü öldürəcəyim, ya da ki, nəsə axır xəsarət etdirəcəyim, ya da geçəcəyim metronun içinə, atacağım metronun qabağını, özümü öldürəcəyim. Yəni ki, ucu dözə bilmirəm, ağızdan dözə bilmirəm. 4 dənə körpə uşaq acından öldür. İkisi ölüb ucu da. İki dəfələrlə getdim icraya, müraciət elədim ki, mən xahiş edirəm, mənə, bəli, gedək mənə kömək eləyin, evimi tikin, yaxud bu yaşayış verin otaq. Qaytılamadılar ki, get sabah gələrsən, get bir gün gələrsən, yolu verdilər, köməkli giləmədilər. Dəfələrlə mənim üstümə hədə qorxu gəldilər ki, yoldaşı uşaqları yığıb gətirib dökürsən, hələ bir bura bara gedirsən, harasa gedirsən, pis yollara düşürsən. Dedim, niyə görə, mən köməklik istəyirəm də, mən haqqımı tələb eləyirəm, nə olar ki? Məndən sonra yanan evlərə çox köməkliqləndi, tikildilər, dəfələrlə öz gözümüzlə də gördük. Amma mənə heç bir köməklik olunmadı. Onları da, hətta özü icra başçısını mən orada çəkilişlərdə gördüm ki, icra başçısı şəxsən orada iştirak edirdi. Ancaq mənim evim yananda, nümayəndə nədir ki, nümayəndəni mən o evimdə görmədim ki, gəlib axır bir təsəlli desin ki, ay qardaş, yanıb evin canın sağ olsun, əsas budur ki, balalarım sağ salamatdır. Mən onu da görmədim. Onu da görmədik. Çəkiliş çəkildi də bizim evimiz yananda. Qoymadılar, vermədilər ki, bizim adımız pis olur. Efirə vermədilər. VLTV gəlib çəkiliş çəkdi. Onu da vermədilər efirə. Niyə görə? Kimə deyək bu dərdimizi? Kimə? Kimdən soruşum mən bu dərdimi? Kimsə axırı, deməliyəm ki, axırı kömək eləsinlər. Bu halla mən necə o evi təmir edeyim, necə tikim? Cənab prezidentimiz köməkli eləsin. Ancaq ağlım kəsmir ki, məni onlarla əlaqə... Bu dərdimi o prezidentimizə bildirməyə ağlım kəsmir ki, məmurlar onları bildirsinlər. İmkanlı şəxslərdən. Əl alıqsız da ki, imkanlı, Allahına güvənən, Allahına inananlardan kömək istəyirəm. Adi ünvanlı sosial yardıma görə gəldim bura, bıraxmadılar içəri qabıla. Getdim, mecbur idim ki, yenə də mecburam, uşaqlarım evimdə acdır. Üstümdə 1 manat yoxdur ki, mən buradan rayona qaydım. Kənddən qonşudan 10 manat pul aldım, yol pulu çıxıb gəldim. Balalarım acından ölür, gedib Sosial Müdafiə Nazirliyinin qabağında özümə od vurmuşam. Hətta orada əməkdaşlarını odu söndürəndə əli yandı. Bu, belə dövlət olar, belə qayda qanun olar. Cənab prezidentin bunlardan xəbəri yoxdur. Böyük qızımın 12 yaşı var. Ancaq mən elə araşdırsınlar, baxsınlar ki, 2 ildir ünvanlı sosial yardım alırdım. O da vaxtı qutardı, tezdən 4 aydır vurmuşam, hələ bir, heç bir şey yoxdur. O da niyə görə? Ayağım bu vəziyyətdə düşdüyünə görə, işləyə bilmədiyimə görə, ailəmi dolandıra bilmədiyimə görə son ümidim ünvanlı sosial yardımdır. Ona görə də ki, o qərarı da cənab prezidentimiz qoyub ki, az təminatlı ailələrə ünvanlı sosial yardım verilsin. O da hani 4 aydır. Sən Sahil babayı, ev oturmuşsan üstə, sən nümayəndə göndərdin ki, gəlib baxış keçsin. Evdən ondan sonra təsdiqlənsin bu sosialınız. Bu, sən bu kameraya baxmadın ki, bu ailə hansı şəraitdə yaşayır? Bu ailə nə cür yaşayır? Bu ailənin evi, dur, şərait yaşayışı nə cürdür? Sən Sahil babayı onları görmədin, gözlərdə kör açqısı taxmışdın sən Sahil babayı. Ya 4 aydır mənim balalarım acından ölür. Ha vaxta kimi 25 dənə ev var kənddə. Ha vaxta kimi mən qapısından birindən un al, birindən qənd al, birindən çay al. Ha vaxta kimi? Əgər mən onları ondan bundan istəyirəmsə, bu dövlət niyə görüş eləyir? Səhər böyüdü, getdi əskər. Canım qurbandır, canım sağlam olsa deyəcə qurban olsun vətənimizə. Şəhidlərimizin qabağında baş eyirəm, qazilərimizdən əllərində deyək ki, öpürəm. O barədə demirəm, səhər getdi gəlsə, şəhid oldu, vətən sağ olsun. Yenə də deyirəm, borcumuzdur, vətənə qarşı canımdan keçməyə də hazıram. Ancaq ki, belə də yox da daha, belə də yox. Sən bu uşağı nəzərə almayandan sonra, mən bu uşağı necə əskər göndərim? Necə əskər göndərim? Qabul yoxdur görsə, axır adiyyatı qurumla əlaqə saxlasınlar. Məni köməkli eləsinlər. Mən deyirəm ki, mənim cibimdə cəmi olan olmaq 3 manat pul var. Nə evə gedəsiyəm, ailə uşağı göndərəcəyəm, o başqa. Amma ki, özüm gedən deyiləm. Ya burada yolun qabağında özümü, hər hansı bir maşın qabağında yazıb məktub da verəcəyəm ki, ailəmə ki, heç bir maşın şoförünün günahı olmadı. Bu səbəblə əlaqədar heç bir şoförün günahı deyil. Yəni, öz ağrıdan dözə bilmirəm bu cəhə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.